İtaliyanın da Ukrayna üçün növbəti hərbi yardım paketinə uzaq mənzilli raketləri daxil edəcəyi müzakirə mövzusu olub. Bu barədə İtaliya mətbuatı məlumat yayıb. Bildirilib ki, İtaliya bu ayın sonunda elan edəcəyi yardım paketinə Storm Shadow raketlərini daxil edə bilər. Müdafiə naziri Guido Crosetto'nun ayın sonuna qədər parlamentə təqdim edəcəyi Ukrayna üçün 9-cu silah paketinə təkcə SAMP-T hava hücumundan müdafiə sistemi deyil, həm də raketlərin bir partiyası daxil olacaq deyə məlumatda diqqətə çatdırılıb. Qeyd edək ki, bu uzaq mənzilli raketlər 300 kilometrə qədər məsafədə olan hədəfləri vura bilər.